Azərbaycan Milli Elmlər Akademiyasının İnformasiya Texnologiyaları İnstitutunun şöbə müdiri, texnika elmləri namizədi Qəzənfər Orucov. Qəzənfər müəllim, sabahınız xeyir olsun. Xoş gördük sizi. Sabahınız xeyir, mən də sizi salamlayıram. Çox sağ olun. Qəzənfər müəllim, son məlumatlara görə Rabitə və İnformasiya Texnologiyaları Nazirliyi Azərbaycanın efir məkanını xarici müdaxilələrdən qorumaq məqsədi ilə sizin instituta, yəni İnformasiya Texnologiyaları İnstitutuna xüsusi sifariş verib. Bununla bağlı bir qədər ətraflı tamaşaçılarımızı məlumatlandırardınız. Buyurun. Salih bəy, bilirsiniz ki, informasiya cəmiyyətinin yaradılması məqsədi ilə bu prosesi təşkil etmək və idarə etmək üçün Azərbaycan dövlətinin prezidenti 2005-ci ildə Elektron Azərbaycan dövlət proqramı qəbul etmişdir. Bu dövlət proqramını birbaşa həyata keçirən informasiya və Rabitə və İnformasiya Texnologiyaları Nazirliyidir. Daha dəqiq desək, Teleradio İstehsalat Birliyi o cümlədən bu proseslərlə məşğul olur. Yəni, teleyayım, radio yayım prosesi də bu proqramın tərkib hissəsi olduğu üçün Teleradio İstehsalat Birliyi bundan belə vasitə məşğul olur. Teleradio İstehsalat Birliyi çoxlu işlər planlaşdırır bu işi həyata keçirmək üçün. Onlar informasiya texnologiyalarının nailiyyətlərini bu prosesi, yəni ki, yayın prosesini yaxşılaşdırmaq üçün, keyfiyyətli və ya dayanıqlı etmək üçün əlindən gələni edirlər. Ancaq bu tədbir həyata keçirmək üçün elmi-texniki dəstək lazımdır. Məhz bunun üçün də İstehsalat Birliyi Azərbaycan Milli Elmlər Akademiyasının İnformasiya Texnologiyaları İnstituna, bizim institutda müraciət edib bu prosesdə ona kömək etməsini xahiş etmişdir. Bu məqsədlə 2005-ci ildə bizim institutla Radio İstehsalat Birliyi arasında müqavilə imzalanmışdır. Müqavilənin adı belə səslənir. Giz texnologiyalar əsasində yeni layihələndirilən radio televiziya vericilərinin anten feeder qurğularının, AT zonalarının modelləşdirmə sisteminin işlənməsi. Bəli. Müqavilə artıq uğurla yerinə yetirilib. Bu, yaxın günlərdə onun sifarişçə təhvil verilməsi planlaşdırılır. Aydındır. Qəzənfər müəllim, Azərbaycanın müxtəlif bölgələrində digər dövlətlərin radio və televiziyalarının yayımının qarşısının alınması məqsədi ilə nə kimi işlər görüləcək? Bu barədə nə söyləyə bilərsiniz? Salih bəy, mahiyyətcə bu müqavilənin məzmunu ondan ibarətdir ki, yayım prosesinin kompüter modelini yaratmaq. Yayın prosesini təsir edən bir çox amillər var. O amillərdən mən əsaslarını saymaq istəyirəm. Biri yerin biz kürə şəklində olduğunu bilirik. Yayın, o çox təsir edir yayıma. Sonra verici və ya ötürücü anten qurğusunun hansı gücdə olması və hansı istiqamətdə yönəlməsi, sazlanması. Bir də ki, çox vacib olan bir amil də var. O, yer səthinin reliefinin nahamar olmasıdır. Yəni ki, dərələrin, dağların olmasıdır. O da yayın prosesində çox güclü təsir göstərir. Siz soruşanda ki, qonşu dövlətlərin, digər dövlətlərin qanunsuz efirimizə müdaxilə eləməsi, o problem də bu müqavilədə öz əksini tapıb. Bizim yaratdığımız model, bu sistem bir çox problemlər həll edir. Funksiyalar imkanları çoxdur. Onun biri də siz verdiyiniz suala aiddir ki, müdaxilələri necə qarşısınlaq? Aydın məsələdir ki, müdafiəni qarşısına almaq üçün bizim siqnal, o qanunsuz müdaxilə edən ölkənin siqnalından efirdə güclü olmalıdır. Ondan ötürü də bu verici və ya ötürücü stansiyanı yerləşdirəndə onun seçildiyi yer optimal olmalıdır. Bayaq sadaladığım amillər öz əksini tapmalıdır ki, yerlərdə, bölgələrdə bizim verilişlər keyfiyyətli və dayanıqlı olsunlar. Aydındır. Maraqlıdır bəs, Qəzənfər müəllim, sərhəd bölgələrində bu işi həyata keçirmək nə dərəcədə asan olacaq, yoxsa çətin olacaq bu işi həyata keçirmək? Buyurun. Salih bəy, elə müqavilənin məğzi də ondan ibarətdir ki, bu problemləri həll edəndə sərhəd bölgəsinə getməyə ehtiyac yoxdur.
Ama gitmek lazım olsa biz onu da ederiz, sözsüz. İş şəraitində, otaq şəraitində bizim sistem imkan verir ki, kompüter modelində bölgədə yayımın hansı keyfiyyətdə olmasını, əgər heç ötürücü və yayıcı stansiyanı hələ qoymamışıq, ona baxmayaraq biz əvvəlcədən optimal yer seçib və istənilən, tələb olunan parametrə malik ötürücü və verici stansiyanı yerləşdirmək imkanına malikik. Onu dəqiqləşdirəndən sonra həmən yerdə ötürücü və ya verici stansiyaya qoyulur və dayanıqlı, keyfiyyətli yayım təmin olunur. Yəni, elə həmin işi görmək üçün bölgələrə getmək vacib deyil. Yəni ki, quraşdırana qədər antennanı getmək vacib deyil. Elə bu da imkan verir ki, həm vaxta qənaət olunsun bu işi görmək üçün, həm də ki, vəsaitə qənaət olunsun. Aydındır. Qəzəfər müəllim, sözsüz ki, bu tədbirlərin həyata keçirilməsi üçün qüvvə lazımdır, potensial lazımdır. Necə bilirsiniz, bu güc, bu qüvvə varmı? Yəni sizə kənardan hər hansı bir köməklər göstəriləcəkmi? Bunun üçün lazımi səviyyədə olan kollektiv varmı? Bu barədə nə söyləyə bilərsiniz? Bilirsiniz ki, yayım prosesi dövlət tapşırığı kimi Rabitə İnformasiya Texnologiyaları Nazirliyinə, daha dəqiq desək, Teleradio İstehsalat Birliyinə tapşırılıbdır. Yəni ki, bu onların işidir. Bizim isə vəzifəmiz onların bu işinə həyata keçirmək üçün yardımcı, dəstək verən bir qurum kimi iştirak edirik bu işdə biz. Əlbəttə, biz onlara, bu həm bizim vəzifə borcumuzdur, həm də ki, bizdə olan kadr potensialı, səriştəli kadr potensialı, elmi teoriki potensialı ona imkan verir ki, biz bu işdə onlara dəstək göstərək və bu işin ötəsindən layiqincə gələk. Mən bayaq dediyim kimi, bu müqavilə bitibdir və biz yaxın zamanlarda müqaviləni biz təhvil vermək istəyirik. Güman edirəm ki, yaxın vaxtlarda sistem uğurla istismar olunmağa başlayacaq. Aydındır. Və kollektiv haqqda da istərdim, tamaşaçılarımızı məlumatlandırarsınız bir balaca. Bizim kollektivdə çox səriştəli, çox yaxşı mütəxəssislər vardır. O mütəxəssislər həmi bizim öz respublikamızda yetişmiş mütəxəssislərdir, həmi vaxtilə başqa keçmiş sovet məkanında olan başqa ali məktəblərdə təhsil alan mütəxəssislərdir. Bizim institutda, yəni Milli Elmlər Akademiyasının İnformasiya Texnologiya İnstitutunda təkcə bu istiqamətdə yox, başqa istiqamətlərdə də çox respublika üçün vacib olan işlər aparılır. Bu işlər məhz həmin mütəxəssislərin biliyi, elmi texniki potensialı sayəsində aparılır. Həm də bizim institutda işləmək üçün fəaliyyət göstərmək üçün çox gözəl şərait yaradılmışdır. Bu da bizə imkan verir ki, hər çətin vəziyyətdə başqa respublika qurumlarına bizim ixtisasa aid olan sahələrdə xüsusən də bu Teleradio İstehsalat Birliyinə kömək göstərə bilək. Aydındır. Və Qəzəfər müəllim, maraqlıdır. Haqqında söhbət açdığımız bu mövzu ilə bağlı işlər başlayıb və nə vaxta qədər davam edəcək, nə vaxt tam yekunlaşacaq bu işlər, yəni qarşıya qoyulan vəzifə, məqsədə nə vaxt nail olunacaq? Müqavilədə nəzərdə tutulan şərtlər hamısı yerinə yetirilibdir. Yəni biz bu işi tamamlamışıq. Bəli. Və sifarişçiyə işin hazır olması barədə bizim rəhbərlik məlumat veribdir. Səhv eləmirəmsə, yaxın vaxtlarda, yəqin ki, iyun ayından gec olmaz. Biz bu işi təhvil verəcəyik. Yəni, sifarişçini gözləyirik. Onlar yəqin komissiya təşkil edib bu işi qəbul edəcəklər. Bu iş bitibdir. Aydındır. Biz sizə uğur arzu edirik qarşıdakı işlərinizdə və təşəkkür edirik bu səhər bizim verilişimizdə iştirak etdiyinizə görə. Çox sağ olun. Mən də öz minnətdarlığımı bildirirəm sizə. Məni studiyanıza dəvət etdiyinizə görə. Çox sağ olun. Hörmətli tamaşaçılar, nəzərinizə çatdırırıq ki, bu səhər bizim qonağımız Azərbaycan Milli Elmlər Akademiyasının İnformasiya Texnologiyaları İnstitutunun şöbə müdiri, texnika elmləri namizədi Qəzənfər Orucov idi.